Vüqar Həsənli Yunis təqdim edir. Hər bəyin həyatı bir varlıqla başlar. O varlıq ki, bərabərcə nəsil artırar. Bu artım İş görüşdən başlar, görüşün ardıyla toy-büsalar. Hər an o varlıq güllərə sarılar, güllər ilə ürəkləri daim şad olar. Onlara əlbəttə çiçək yaraşar, çiçəyin ətri qadından çıxar. Bir ailə ocağı olan qadınlar toy günün hər zaman xəyalda qurar. Bəyi də qadına layiq ər olar. Bal ayı onlar üçün maraqlı anlar. Hər zaman gülər üz olar qadınlar. Hər zaman gülər üz olar qadınlar. Beynəlxalq 8 mart qadın gününüz mübarək olsun əziz qadınlar. Vüqar təqdim edir. Mübarək olsun əziz qadınlar. Vüqar musiq.